Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. UNESCO Ermənistan Xarici İşlər Nazirliyinə Qərbi Azərbaycanda abidələrin dağıdılması ilə bağlı sənəd göndərib. Telegraf.com xəbər verir ki, bu barədə Ermənistan mediası yazır. Məlumata görə, sənəd bir həftə öncə göndərilib. Orada Ermənistandakı Azərbaycan abidələrinin dağıdıldığı mənimsənildiyi qeyd olunur. Eləcə də Qərbi Azərbaycan ifadəsi yer alır. Qərbi Azərbaycanla bağlı sənəd Ermənistan Xarici İşlər Nazirliyinə daxil olmamışdan öncə bu ölkənin Dövlət Mülki Muzeyindən Tarix Mədəniyyət Qoruğu, Muzeylər və Tarixi Ətraf Mühitin Mühafizəsi Xidmətinə, Ermənistan ərazisində müsəlman abidələrinin ilk növbədə qəbristanlıqların siyasının tərtibi haqda yazılı göstərişin verilməsi isə erməniləri daha da qorxudub. Onlar hesab edir ki, rəsmi Bakı artıq Qərbi Azərbaycanla bağlı prosesi beynəlxalq müstəviyə keçirib və Ermənistan hökuməti qoyulan tələblər qarşısında geri çəkilir. Erməni etnoqraf Hranuş Xadatyan bildirir ki, Ermənistan Xarici İşlər Nazirliyinin Qərbi Azərbaycanla bağlı sənədi qəbul etməsi qarşıda nələrin olacağından xəbər verir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.